Salam YouTube, Qrafon Online-dır. Yaydır, deməli, böyük texnogigantlar artıq yay tətilinə hazırlaşır. Amma buna baxmayaraq, Apple və Samsung kimi şirkətlər elə yay aylarında ən maraqlı təqdimatlarını keçirir. Bu təqdimatlardan Qrafon siz üçün gözəl kontent, gözəl videolar hazırlayıb təqdim edəcək. İndi isə keçən həftənin ən maraqlı xəbərlərini sizə çatdıracaq. Amma ilk öncə, 4000 və məni tapana hədiyyə challenge haqqında məlumat verim. Qrafon kanalının abunə sayı 4000 olduqdan sonra məni tapan Qrafon abunəçilərindən biri, ikisi və yaxud da üçü məndən dəyərli, qiymətli hədiyyə qazanacaq. Bəziləri soruşur ki, bu challenge-də məni necə tapacaqlar? Bunun üçün əlbəttə ki, challenge-in başladığı gündən bir gün öncə və elə challenge-in olduğu günü mən Qrafonun WhatsApp, Telegram, Instagram və TikTok səhifələrində video paylaşacağım və buna görə də mütləq Qrafonun TikTok, Instagram, WhatsApp və Telegram kanallarına abunə olun ki, bu challenge-in start verilməsini izləyəsiniz. İndi isə keçən həftənin ən məşhur texnoloji xəbərlərini, ən maraqlı texnoloji xəbərlərini sizə təqdim edirəm. iOS 18-in süni intellektli və adi iOS 18-in olması barəsində internetdə impostuntlar dayanmır. Samsung Azərbaycanda da məşhur olan bir neçə smartfonların əməliyyat sisteminin yeniləməsini dayandırdı. Apple M2 çipində olan iPad Air-lər haqqında yalan məlumat verib. Rusiyanın Lada şirkəti ilk elektrikli Niva-nı təqdim etdi. Xəbər başlıqları əgər sizin də xoşunuza gəldisə, əgər sizi də maraqlandırdısa, bu videonu elə indidən avans olaraq like edirsiniz. Çay, kofi, yemək də yanınızda nəsə varsa, mən başladım. iPhone-lar üçün iki tip iOS 18 yeniləməsinin olması barəsində insiderlər xəbər verir. iOS 18-ə yenilənən bütün iPhone-lar süni intellektlə işləyən funksiyalar almayacaq. Mark Rumors, Bloomberg-dən jurnalist və insider Mark Gurman-a istinadən süni intellekt ilə işləyən iOS 18 alacaq iPhone-ların siyahısını tərtib edib. Süni intellektə malik olmayan iPhone-ları da adlandırıb. Qeyd olunur ki, Apple süni intellekt funksiyalarını iki növə ayıracaq. Birincisi, cihazın özündə eman olunur, ikinci, buluddan istifadə edir. Sonuncu, iOS 18 ilə bütün iPhone sahibləri üçün əlçatan olacaq. Ancaq birincisi olmayacaq. Cihaz səviyyəsində süni intellektdən istifadə edərək iOS yeniləməsi alacaq iPhone modelləri bunlardır. iPhone 15 Pro, 15 Pro Max, iPhone 16, 16 Plus, iPhone 16 Pro, iPhone 16 Pro Max. Cihaz səviyyəsində süni intellektdən istifadə etmədən iOS yeniləməsi alacaq iPhone modellərini siz siyahıda görə bilərsiniz. Heç kimə sirr deyil ki, Samsung öz smartfonlarının əməliyyat yeniləməsini, dəstəyini çox az bir müddətdə həyata keçirir. Artıq Azərbaycanda da bir neçə məşhur olan smartfonlara bu dəstək dayandırılır. Yəni, əməliyyat sisteminin yeniləməsi dayandırılır. Bunlar A51, A41 və A01 smartfonlarıdır. Bu üç məşhur model üçün əlavə proqram yeniləmələri planlaşdırılmır. Samsung Galaxy A51, A41 və A01 smartfonlar üçün yeniləmələrin buraxılmasını dayandırdığını açıqladı. Onlar üçün daha proqram yeniləmələri olmayacaq. Xatırladaq ki, Galaxy A51 5G 2020-ci ilin aprelində təqdim olunub. Əvvəlcə device Android 10 əməliyyat sistemi ilə işləyirdi. Sonra o Android 11, Android 12 və Android 13-ü aldı. Gadget Android 14-ə yenilənmədi. Galaxy A41 2020-ci ilin may ayında buraxıldı. Əməliyyat sistemi Android 10 idi. 10 üçün ən son Android versiyası 12 oldu. Bununla belə device indiyənə kimi təhlükəsizlik yeniləmələri alıb. Eyni şey 2020-ci ilin iyununda buraxılan Galaxy A01-ə də aiddir. İnternet, sürətli internet, kəsilməz internet. Bu üç söz hər birimizə lazımdır. Sizə də, mənə də. Belə bir interneti Qrafonun dostu olan Star Telekom təmin edir. Əşi, min eşitməkdənsə bir görmək məsləhətdir. Siz Star Telekomun abunəsi olduqdan sonra sürətli və kəsilməz internetdən başqa əsl dost münasibəti qazanırsınız, əsl dost qazanırsınız. Bir sözlə, Star Telekom dost kimi dost, internet provideri. Apple-ın yeni M2 çipində olan iPad Air-lərlə istehlakçıları aldatması barəsində info sındılar, məlumatlar dayanmadan artır. Doğrudanmı bu belədir? Doğrudanmı Apple belə bir əclaqla verir?
prosesorun qeyd edildiyindən daha az qrafik nüvəsi olduğu ortaya çıxdı. Apple bu yaxınlarda təqdim etdiyi iPad Air planşetlərinin texniki spesifikasiyaları səhifəsini sakitcə yenilədi. Dəyişikliklər M2 çipi haqqında məlumatlara təsir etdi. Apple əvvəlcə iPad Air-lərin 10 nüvəli GPU-lu M2 çipi ilə təchiz edildiyini bildirsə də, indi heç bir izahat vermədən onu 9 nüvəyə dəyişib. Dəyişikliklərin son 10 gün ərzində edildiyinə diqqət yetirmək lazımdır. Lakin bir çox regional saytlarda hələ də iPad Air 10 nüvəli GPU-lu M2 çipində olduğu məlumatları qalır. Çox güman ki, bəzi istifadəçilər bu cür aldatmalardan qəzəblənəcək və hətta Apple-ı məhkəməyə verəcək. Bununla belə praktikada bir qrafik nüvənin device-in işinə nəzərə çarpacaq dərəcədə təsir edəcəyini kimsə sübut etməyib. Dünyada elektromobil tendensiyası durmadan artır. Lada da özünün elektromobillərini yaratmaqda davam edir. İndi isə növbə Niva-dadır. Sankt-Peterburq Beynəlxalq İqtisadi Forum sərgisində Lada e-Niva konsept avtomobili təqdim olunub. Zarulyom jurnalının baş redaktoru Maksim Kadakov avtomobilin fotolarını dərc edərək onun xüsusiyyətlərini açıqlayıb. Benzin mühərriki və sürət qutusu əvəzinə Lada e-Niva kapot altında elektrik batareyasına malikdir və bu, aralıq valı vasitəsilə ötürücü qutuya qoşulur. Eyni zamanda yolsuzluq keyfiyyətlərini tam olaraq saxlayıb. Beləliklə, elektrikli Niva azalma diapazonunu və differensialların kilidlənməsini saxlayıb. Sürətlər rejimi xüsusi şaibə vasitəsilə dəyişdirilə bilir. İdarəetmə paneli elektrikli Lada Largus-dan götürülüb. Quraşdırılmış Yandex navigator var. Oturacaqların üzlənməsi adi versiyadan daha da bahalıdır. Xüsusiyyətlərinə gəldikcə, e-Niva akkumulyatoru 163 at gücünə malikdir. Gediş məsafəsi çox az, cəmi 175 km. Komersiya versiyasının olub-olmayacağı barədə məlumat yoxdur. Eyni şey qiymətinə də aiddir. Və salam, bugünlük bu qədər. Düşünürəm ki, maraqlı xəbərlər oldu. Əgər elədirsə, bu videonu like edirsiniz. Hansı xəbərlər daha çox sizin diqqətinizi çəkdisə, gəlin o xəbərləri kommentlərdə müzakirə edək. İyulun 10-da Apple WWDC Developer Konferansını təqdim edəcək və bu konferansda demək, iOS 18, macOS 15, watchOS 11, visionOS 2, iPadOS 18 təqdim olunacaq və bu təqdimatda Grafon sizə maraqlı videolar hazırlayacaq. Bunu qaçırmamaq üçün, belə bir gözəl videoları qaçırmamaq üçün Grafona abunə olmaq mütləqdir. 4000 və məni tapana hədiyyə. Bu barədə də unutmursunuz. Yəni ki, Grafon abunə sayı 4000 olandan sonra məni tapan Grafon abunəçilərindən biri, ikisi və yaxud üçü maraqlı, dəyərli, qiymətli hədiyyə qazanacaq. Gəlin, bu videonu paylaşaq ki, abunə sayımız tez bir zamanda 4000 olsun. Kanalımızda maraqlı videolar çoxdur. Siz bu videolara baxmaqda davam edirsiniz. Mən isə YouTube-da olduğum üçün sizinlə sağollaşmıram. Kimsə deyil, iPhone-lar pisdir. Kimisi Android-ə başlayır, kimisi heç nə bilmir, kimisi biliklərini göstərir. Bir iPhone var ifləndirir, qəfondan birir, abunənizi göstərir. Qrafonda challenge-lər, qrafonda hədiyələr, abunə olduğunda. Abunə oldun əla, abunə oldun əla, komment yazdın su. Hoş geldin.